Tərtərdə sahə rəisi bıçaqlanıb, hadisə rayonun Buruc kəndində qeydə alınıb. Kənd sakini Seyhun Nəcəfov sərxoş vəziyyətdə qardaşı Arif Nəcəfovla mübahisə edib. Bu zaman Arif Nəcəfov hadisə yerinə Tərtər rayon polis şöbəsinin ictimai təhlükəsizlik bölməsinin rəisi sahə müvəkkili mayor Elçin Aslanovu çağırıb. Hadisə yerinə gələn sahə müvəkkili Seyhun Nəcəfovdan bıçağı almağı bacarıb. Lakin Seyhun evə gedərək yenidən gətirdiyi bıçaqla sahə müvəkkilinə 5 bıçaq zərbəsi endirib. Əliyev Zarif Zəfəroğlu, Fərdə Məhsul Təsasi Cərrahi Şöbə, xəstə Aslanov Yensin İslamoğlu, Fərdə Məhsul Təsasi Cərrahi Şöbəsinə saat 20 radələrində təcili tibbi yardım vasitəsilə gətirilmişdir. Xəstə müayinədən keçirildi, qarın ön divarında olan yaraların üçü qarın boşluğuna keçdiyi üçün xəstə təcili cərrahi əməliyyata götürüldü. Əməliyyat uğurlu keçdi, hazırda xəstənin vəziyyəti kafidir. Xəstəxanaya çatdırılan Elçin Aslanov həkimlərin səyi nəticəsində xilas olunub. Tərtər rayon polis şöbəsindən verilən məlumata görə hadisəni törədən Seyhun Nəcəfov saxlanılıb. Faktla bağlı Tərtər rayon prokurorluğunda cinayət məcəlləsinin 29.120-ci qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb.